Qubada müxtəlif istiqamətlər üzrə inşa edilən yol infrastruktur layihələri rayonun sosial-iqtisadi inkişafını daha da sürətləndirməklə yanaşı, turizmin inkişafında da əsaslı irəliləyişə səbəb olacaq. Uzunluğu 26 kilometr olan Şabran-Çay çiçi yolunda işlər başa çatmaq üzrədir. Yol çəkilişinin vəziyyəti ilə yerində tanış olmaq üçün əraziyə gələn Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev iş icraçıları və kənd sakinləri ilə görüşüb. Qeyd olunub ki, bu yol istifadəyə verildikdən sonra paytaxtdan üzü Təngəaltı Qonaqkənd istiqamətində hərəkət məsafəsi hazırkına nisbətdə 42 kilometr qısalacaq. Eyni zamanda füsunkar mənzərəli bu yerlərin yüksək turizm potensialı var. Əhalinin böyük razılıq və sevinclə qarşıladığı yeni çəkilən yollardan biri də Qubanın Amsar, Nügədi, Püstəqasım, Qamqam, Təngəaltı və başqa yaşayış məntəqələrindən keçən Quba Qonaqkənd yoludur. İcra başçısı Ziyəddin Əliyev bu yolun tikintisindəki mövcud vəziyyətlə yerində maraqlanıb. Qonaqkəndlilərlə görüşdə qeyd olunub ki, bu yolun tikintisi əhalinin gediş-gəlişini asanlaşdırır. Yanaşı, həm də onların tədarük etdikləri kənd təsərrüfatı məhsullarını və meyvə tərəvəzi qısa vaxtda istədikləri ünvanlara çatdırmağa imkan yaradacaq. Yolun tikintisi Qubada turizmin inkişafına da təkan verəcək. 68 min nəfər əhalinin yaşadığı 66 yaşayış məntəqəsini birləşdirən Quba Qonaqkənd avtomobil yolunun tikintisi başa çatmaq üzrədir. Uzunluğu 46 kilometr olan yolun 40 kilometrinə asfalt döşənib. Hazırda tikinti işləri yolun Qonaqkənd qəsəbəsi girişində aparılır. Vaxt vardı Qubanın Qonaqkənd kəndinə Cimi çayı üzərindən gördüyünüz bu körpü vasitəsilə keçmək mümkün idi. Ancaq hazırda Qonaqkənd yolu üzərində tikilən sayca 5-ci olan bu yeni körpü isə 5 aşırımlı olmaqla yanaşı 97 metr uzunluğundadır. Hal-hazırda biz Quba Qonaqkənd yolunun 46-cı kilometrdəyik, Cimi çayının üstündə tikilən körpünün yanındayıq. Bu körpünün üstündə tikinti quraşdırma işləri gedir hal-hazırda. 3 dənə aşırımda balkalar qoyulacaq. Bu yaxın gələn ayın 15-də tikinti quraşdırma işləri Cimi çayının üstündəki körpüdə yekunlaşacaq. Asfalt işlərdə Quba Qonaqkənd yolu 41-ci kilometrdən başlayan qalan işlərdə ilin axırına kimi yekunlaşacaq. Yolun çəkilməsi ilə paralel olaraq tikintisi nəzərdə tutulan 5 körpüdən 4-ündə işlər başa çatdırılıb. Cəmaatın çoxsa elə yolsuzluq ucbatından bu kəndləri tərk eləyib, köçüb getdilər. Çox şükürlər olsun ki, bugünkü gündə körpü tikilir. Möhtərəm Prezidentimiz Quba Qonaqkənd yollarının bərpası və körpülərin açılması üçün sərəncam imzaladı. Çox sağ olsun. Gün o gün olsun ki, Dağlıq Qarabağda belə körpülər, təzə yollar açılsın. Biz üçün bu cür şərait yaratıblar. Ona görə də kəndin adından, öz adından böyük minnətdar və təşəkkürümüzü bildiririk. Qeyd edək ki, Şabran-Çay çiçi və Quba Qonaqkənd yolunun tikintisi vəziyyəti ilə yerində tanış olan Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev rayonun ən ucqar dağ kəndlərindən olan Cimidə də olub. Kənd sakinlərinin yaşayış vəziyyəti ilə maraqlanıb, sosial qayğılarla bağlı vətəndaşların arzu və istəklərini dinləyib. Cimi kəndinin sakinləri ölkəmizdə xüsusən də Qubada həyata keçirilən tədbirlərdən, tikinti quruculuq işlərindən razılıqlarını bildiriblər.